Son günlər bir sıra zəlzələlər ABŞ-ın gizli silahı HARP ilə bağlı iddiaları gündəmə gətirib. İllərdir ən çox danışılan məsələlərdən biri də ABŞ-ın Alyaskada gizlədilən və Pentaqonun nəzarətində olan HARP silahı ilə süni zəlzələ yarada biləcəyidir. Yəni doğrudan da süni zəlzələ yaratmaq mümkündürmü? Gəlin baxaq görək ABŞ-ın bu gizli silahı nələrə qadirdir. HARP. Bu hərflər ABŞ-ın ən məxfi layihələrindən biri olan High Frequency Active Rural Research proqramın baş hərfləridir. Adından da göründüyü kimi yüksək frekans aktiv auroral araşdırma proqramıdır. Bundan əlavə, HARP yüksək enerji çıxışı ilə ionosferi yüksək tezlikdə qızdırmaq və burada bəzi dəyişikliklər edərək təsirlərini araşdırmaq üçün başladılan bir layihədir. HARP ionosferin xüsusiyyətlərini və davranışını araşdırmaq üçün Alyaska Universiteti ilə birgə layihə nəticəsində yaradılıb. Hazırda Pentaqonun nəzarətindədir və ABŞ ordusunun xidmətindədir. Layihənin qurulduğu Alyaskada 180 nəhəng antena var. Səlahiyyətlilər tərəfindən edilən şərhlərə görə, bu antenaların çıxardığı maqnit dalğaları daxil olan raketləri havada məhv etmək, yerin altında araşdırmalar aparmaq, sualtı gəmilərlə əlaqəni asanlaşdırmaq və atmosferə müdaxilə etmək kimi funksiyalara malikdir. HARP layihəsi harda quruldu? Layihədə istifadə olunan tezlik diapazonu 2,8-10 MHz arasındadır. Çıxış gücü isə rəsmi mənbələrdə 3,6 GW olaraq göstərilsə də, 10 GW-a çıxardıla biləcəyi izah edilir. Bu enerji obyektə dünyanın ən böyük radio ötürücüsü adını verir. Belə ki, mərkəz 1 saat işlədilsə, enerjinin Hiroşimaya atılan atom bombası qədər olacağı hesablanıb. HARP çox maraqlı bir yerdə yerləşir. Alyaska Gakona. Obyekt Gakonada hərbi hissənin yaxınlığında və heç kimin girə bilməyəcəyi özəl ərazidə qurulub. HARP layihəsi üçün niyə məhz Alyaska seçildi? Bunun iki əsas məqsədi var. Birincisi, Alyaska dünyada elektromaqnit sahələrinin xüsusi kəsişməsində yerləşir. Yerin elektromaqnit sahələrinə müdaxilə etmək üçün ən yaxşı yerdir. İkincisi, İnsanlardan uzaq, mühafizəsi asan və mümkün qədər gözdən uzaq bir yer olmasıdır. Gakonada yerləşən bu mərkəz hündürlüyü 21 metr olan 180 qüllə üzərində çarpaz dipol antenanın qurulması ilə yaradılmışdır. Hələ illər əvvəl Tesla öz laboratoriyasında 5 bal gücündə süni zəlzələ yarada bilmişdir. Yoxsa bu gizli layihənin ideyası Teslaya məxsusdur. HARP layihəsi əvvəlcə serb əsilli ABŞ alimi Nikola Tesla tərəfindən giriş səviyyəsində yaradılmışdır. Tesla atmosferə aşağı səviyyəli maqnit dalğaları göndərərək güclü bir enerji yaratdığını kəşf etdi. Tesla New Yorkdakı laboratoriyasında süni zəlzələ təcrübəsi aparıb. Elektromaqnit dalğalarının ixtiraçısı Tesla bu dalğalardan istifadə edərək 5 bal gücündə süni zəlzələ əldə edə bilib. Tesla'nın uğuru New York Times qəzetində dərc olunub. Elektromaqnit dalğalarının naməlum təsiri səbəbindən bu təcrübə bir mənalı qarşılanmayıb və Tesla bloklanıb. Bir fikirləşin, Tesla hələ illər əvvəl 5 bal gücündə süni zəlzələ əldə etmişdisə, indi bu layihə üstün bir səviyyədə olmalıdır. Tesla effekti nədir? Specula jurnalının 1978-ci ilin yanvar sayında Tesla effekti adlanan və bir çox elm adamına inanılmaz təsir bağışlayan hadisə dərc olundu. Məqalədə deyilir ki, yerin özündə davamlı dalğalar yaratmaq üçün yerdən müəyyən tezliklərin elektromaqnit siqnalları göndərilə bilər. Bu gizli layihə həm də dünyanın ən böyük radio ötürücüsü adını daşıyır. HARP-ın quraşdırıldığı əraziyə hər hansı bir təyyarənin yaxınlaşması qadağandır. Elektromaqnit dalğaları üzərində tədqiqatların aparıldığı ərazi təyyarələr üçün çox təhlükəlidir. Hər hansı bir təyyarə yaxınlaşdıqda quraşdırılmış antenalar avtomatik olaraq fəaliyyətini dayandırır. HARP sistemi 180 antenadan ibarətdir və ümumilikdə 36 milyon watt enerji buraxır. Bu enerji dünyada ən böyük radio ötürücüsüdür. Gəlin baxaq görək dünyanı təşvişə salan HARP nələrə qadirdir. Yeraltı enerji və faydalı qazıntı yataqlarının aşkar edilməsi, iqlimi idarə etmək bacarığı, süni zəlzələlərin yaradılması, radar və peykləri idarə etmək bacarığı, nüvə partlayışı, ozon təbəqəsinə müdaxilə,
okean dalğalarını idarə etmə, qütbləri əridə bilmə potensialı, ən nəhayət zehin kontrolu. Elon Musk'ın Starlink layihəsi qəribə bir sual yaradır. Yoxsa yüksək sürətli internetlə yüksək frekansların yaradılması da bu layihənin bir hissəsidir? Harp silahı ilə insan zəkasına müdaxilə etmək olarmı? Layihə mümkün müharibələrdə istifadə oluna biləcək ən mühüm silahlardan biridir. Bu səbəbdən bir çox ölkələr bu layihənin işinin dayandırılmasını tələb ediblər. Çünki harp tərəfindən istehsal edilən elf siqnalları davranış və əsəb pozğunluqları, toxumaların məhv edilməsi, katarakta, maddələr mübadiləsində dəyişikliklər və immunitet sisteminin çökməsi kimi canlılar üçün təhlükələrə səbəb ola bilər. Elon Musk tərəfindən fəzaya buraxılan minlərlə peyk və bu peyklərin də Pentaqonun nəzarətində olduğunu nəzərə alsaq, harp kimi bir silahla çox şey etmək mümkündür. Harp zəlzələyə səbəb ola bilərmi? Bəli, ona iki şəkildə təsir edə bilər. Birinci, bu, yer altına müvafiq tezlikli elektromaqnet dalğaları vurmaqla həyata keçirilə bilər. İkincisi, zəlzələyə həssas bölgədə radiasiya yaymayan müəyyən gücdə nüvə partlayışı yaratmaqla qırılma xəttini aktivləşdirməklə həyata keçirilə bilər. Münaqişə miqyası üsulları ilə hədəflənmiş yerdə zəlzələ yaratmaq üçün nəhəng, davamlı dalğalardan istifadə edilə bilər. Fizika professoru Georgi Vasilyev harp layihəsi haqqında deyib. Harp stansiyası tam gücü ilə işlədiyi zaman 1 saat ərzində 3,5 megawatt elektrik enerjisi sərf edir. O, 21 metrlik 180 nəhəng antenada səmaya qalxan enerji plazması çoxluğu yaradır. 14 hektar ərazini əhatə edir. Qar yağmalı olan bölgələrdə iqlim anomaliyaları müşahidə olunmağa başladı. Günəş qar yağacağı yerləri qovururkən Afrikada qar yağması müşahidə olunur. Bu qəribə hadisələri ümumiyyətlə qlobal istiləşmə ilə əlaqələndirirlər. Amma fikrimizcə, anomaliyaların əsas məsuliyyəti Pentaqonun harp sistemidir, dedi. Harpın məqsədləri nələrdir? 1. Atmosferdəki termonüvə vasitələrini idarə edəcək elektromaqnet impulsları həyata keçirmək. 2. Sualtı qayıqlarla əlaqəni asanlaşdırmaq. Bu rabitə 30 Hz və 30 kHz arasında işləməlidir ki, biz bunu ELF, ultra aşağı tezlik və VELF, çox aşağı tezlik adlandırırıq. ELF-in yan təsirləri məlum olduğundan mövcud ELF ötürücülərinin harp ötürücüləri ilə əvəz edilməsi arzu olunandır. 3. Radar sistemlərini inkişaf etdirmək. 4. ABŞ ordusunun çox geniş bir sahədə əlaqəsini təmin etmək. 5. Krey və IMES superkompüterlərinin köməyi ilə yeraltının topoqrafik xəritəsini tərtib edə bilmək. 6. Neft, təbii qaz və faydalı qazıntı yataqlarının aşkar edilməsi. 7. Kruiz raketinə bənzər alçaq hündürlükdən uçan raketləri və təyyarələri havada məhv etmək. Təkcə bunları etmək belə layihənin nə qədər inkişaf etdiyini göstərir. ELF dalğalarının təhlükəsi nədir? Harp layihəsində deyilir ki, güclə işləyən ötürücülər yaxınlaşan təyyarəni aşkar edən kimi avtomatik olaraq sönür. Reallıqda harp tərəfindən yayılan ELF dalğaları atmosferin yuxarı qatının güzgü reflektorundan sıçrayaraq yerə qayıdır və harp məlumatlarından minlərlə mil uzaqlıqda yerlərə çırpılır. Harp təhsisinin ən vacib cihazı. Harp layihəsinin ən mühüm və ən məşhur cihazı ionosferin tədqiqat alətidir. Bu cihaz yüksək tezlik diapazonunda işləyən yüksək güclü radio ötürücüdür. Cihazla ionosferin məhdud bir bölgəsi stimullaşdırıla bilər. IRI adlanan bu cihazlar aşağı tezlikli elektromaqnet dalğaları yaratmaq və zəif şimal işıqları kimi parıltı əldə etmək üçün ionosferdən antena kimi istifadə edə bilər. Harp hərbi layihədirmi? ABŞ hava qüvvələri və donanması harpı birlikdə idarə etsələr də, rəsmilər harpın hərbi məqsədlər üçün nəzərdə tutulmadığını deyirlər. Onlar həmçinin iddia edirlər ki, bu Universitetlər Birliyi tərəfindən hazırlanmış tədqiqat obyektidir. Bunlar hələ buz dağının görünən tərəfləridir. Bir fikirləşin, görünməyən tərəfdə nələr var. Dünyanın nəzərinə çarpan harp layihəsi olsa da, inkişaf etmiş ölkələrin çoxunda bilmədiyimiz gizli silahlar var.
Elm inkişaf etdikcə üstün texnologiyalar da yaranır. Beləliklə, yeni dünyaya xoş gəlmisiniz.